Sabahınız xeyir olsun, hörmət və dəyərli izləyicilərimiz. Aztv xəbəri izləyirsiniz. Studiyada Samirə Mustafayevadır. Əvvəlcə anonslara diqqət yetirək. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng etdi. Ermənistan silahlı qüvvələri bölmələrinin həmləsi hərbiçilərimiz tərəfindən dəf edildi. Ölkəmizdəki xarici hərbi ateşələr və beynəlxalq təşkilatların nümayəndələri dövlət sərhəddindəki vəziyyət barədə məlumatlandırıldı. Azərbaycanda daha 2015 nəfər koronavirusu yoluxdu, 31 nəfər vəfat etdi, daha 39.287 nəfər isə vaksinasiyadan keçdi. İndi isə təfərrüatı ilə Prezidentin mətbuat xidmətinin məlumatına diqqətinizə çatdırırıq. Noyabrın 6-sında Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel Prezident İlham Əliyevə zəng edib. Söhbət əsnasında Prezident Şarl Mişel Ermənistan-Azərbaycan sərhətində baş vermiş hadisələrlə bağlı narahatlığını ifadə edib. Sərhətdə cərəyan edən hadisələrlə bağlı Şarl Mişelin müraciətinə cavab olaraq Prezident İlham Əliyev bildirdi ki, dəfələrlə Ermənistan tərəfi Şuşa, Laçın, Kəlbəcər istiqamətində hərbi təxribatlara əl atıb və Ermənistanın son geniş miqyaslı hücumu bugün baş verib. Dövlətimizin başçısı Azərbaycan tərəfdən yaralıların olduğunu qeyd edərək, Ermənistanın təxribatlarına adekvat cavab verildiyini vurğulayıb. Prezident İlham Əliyev yaranmış vəziyyətə görə bütün məsuliyyətin Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşdüyünü bildirib. Söhbət zamanı Azərbaycanla Avropa İttifaqı arasında əlaqələrin perspektivlərinə dair fikir mübadiləsi aparılıb. Ermənistanın hücumu tam iflasa uğrayıb, sərhəddə vəziyyət gərgin olaraq qalır. Bu barədə Müdafiə Nazirliyinin kütləvi informasiya vasitələrinin nümayəndələri üçün təşkil olunan brifinqdə məlumat verilib. Son dövrdə Ermənistan silahlı qüvvələrinin dövlət sərhədinin Kəlbəcər və Laçın rayonları sahəsində törətdiyi təxribatlar bugün daha da intensivləşib və geniş miqyaslı xarakter alıb. Ermənistanın hərbi birləşmələri dövlət sərhədinin bu istiqamətindəki yüksəklikləri ələ keçirməklə daha əlverişli mövqələrə yiyələnmək və hərbi üstünlüyə nail olmaq məqsədi ilə noyabrın 16-sı səhər 11 radələrində qəfil hərbi əməliyyatlara başlayıb. Basarkeçər və Qaraçilsə rayonlarında yerləşən mövqələrinə əlavə canlı qüvvə, hərbi və xüsusi texnika, o cümlədən artilleriya vasitələri cəmləşdirən Ermənistan hərbi bölmələri ordumuzun Kəlbəcər və Laçın rayonları istiqamətində mövqələrinə müxtəlif çaplı atıcı silahlar, minatanlar, artilleriya qurğuları və qumbaratanlardan intensiv atəşə tutaraq döyüş postlarımıza hücum edib. Nəticədə Azərbaycan ordusunun 2 hərbi qulluqçusu yaralanıb, yaralılara dərhal ilkin tibbi yardım göstərilib, hazırda onların həyatına heç bir təhlükə yoxdur. Ermənistan silahlı qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq məqsədi ilə Kəlbəcər və Laçın istiqamətində yerləşən bölmələrimiz tərəfindən dərhal təxirə salınmaz əməliyyat tədbirləri həyata keçirilib. Əvvəlcə qarşı tərəfin hərəkəti məhdudlaşdırılıb, onun qüvvə və vasitələrinə zərər vurulub. Görülmüş qəti tədbirlər nəticəsində Ermənistana məxsus tank əleyhinə qurğu və minatan məhv edilib. Bundan başqa erməni hərbçiləri tək silah edilərək saxlanılıb, xeyli sayda müxtəlif çaplı silah və külli miqdarda sursat qənimət kimi ələ keçirilib. Qarşı tərəfin təxribatlarının dəf edilməsi məqsədi ilə Azərbaycan ordusunun bölmələri adekvat tədbirlər görür. Geniş miqyaslı təxribat törətməklə qısa müddətdə üstünlüyə nail olmaq istəyən Ermənistan hərbi bölmələrinin hücumu əməliyyat taktiki baxımından tam iflasa uğrayıb və rəsmi İrəvanın növbəti təxribat cəhdi uğursuzluqla başa çatıb. Hazırda sərhəddə vəziyyət gərgin olaraq qalır, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Müdafiə Nazirliyi tərəfindən vəziyyətlə bağlı ictimaiyyətə mütəmadi olaraq məlumat veriləcək. Ermənistan Silahlı Qüvvələri bölmələrinin həmləsi hərbiçilərimiz tərəfindən dəf edilib. Qarşı tərəfin dövlət sərhədi boyunca istənilən döyüş aktivliyi bölmələrimiz tərəfindən izlənilir. Erməni hərbi qulluqçularının qorxu və təşviş içində mövqələrini tərk etməsi, şəxsi heyəti arasında çaxnaşma müşahidə olunur. Ermənistan Silahlı Qüvvələrinin sərhəd boyu cəmləşdirilən canlı qüvvəsi və hərbi texnikası hədəf altındadır. Qarşı tərəfə məxsus döyüş texnikası sıradan çıxarılıb. Əməliyyat taktiki üstünlük
Azərbaycan ordusunun bölmələri tərəfindədir. Müdafiə Nazirliyi bir daha bəyan edir ki, sərhəddə baş verən gərginliyə görə Ermənistan hərbi siyasi rəhbərliyi məsuliyyət daşıyır. Rusiyanın Müdafiə Naziri Sergey Şoygu Azərbaycan-Ermənistan dövlət sərhədində yaranan vəziyyətlə bağlı Müdafiə Naziri Zakir Həsənova zəng edib. Müdafiə Naziri ilə verilən məlumata görə telefon danışığı əsasında Nazir Zakir Həsənov iki ölkənin dövlət sərhədində Ermənistanın törətdiyi təxribatların qarşısının qətiyyətlə alındığını bildirib. Ordu generalı Sergey Şoygu hərbi əməliyyatların dayandırılması və vəziyyətin sabitləşdirilməsi üçün səylər göstərməyə hazırlığını ifadə edib. Müdafiə Naziri Zakir Həsənovun Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar'la da telefon danışığı olub. Azərbaycanlı nazir Ermənistan tərəfinin təxribatları və dövlət sərhədində olan vəziyyət barədə həmkarını məlumatlandırıb və qarşı tərəfin bu addımlarının qarşısının qətiyyətlə alındığını bildirib. Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar isə Türkiyənin hər zaman olduğu kimi elə bugün də Azərbaycanın yanında olduğunu qeyd edib. Son günlərdə Ermənistan tərəfindən məqsəd yönlü təxribatların törədildiyi müşahidə edilir. Bu, Ermənistan rəhbərliyinin növbəti hərbi avantyurasıdır və bu barədə Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin məlumatında deyilir. Bildirilir ki, Ermənistanın keçmiş müdafiə nazirinin Azərbaycanın müvəqqəti Rusiya sülh məramlarının nəzarətində olan ərazisinə qanunsuz səfəri və burada hərbi təyinatlı müşavirələr keçirməsi, Ermənistan silahlı qüvvələrinin 60-a yaxın şəxsi heyətinin Laçın rayonunda Azərbaycan ordusunun mövqelərinə aparan yol üzərində cəmləşməsi, habelə Ermənistan silahlı qüvvələrinin ordumuzun Kəlbəcər və Laçın rayonundakı mövqelərini intensiv atəşə tutması onu göstərir ki, Ermənistan tərəfi məqsəd yönlü şəkildə vəziyyəti gərginləşdirir. Və bütün bunlar həm də Ermənistanın regionda sülh və təhlükəsizliyin təmin olunmasında, eləcə də Azərbaycanla sərhədlərin delimitasiyasında maraqlı olmadığının göstəricisidir. Və vurğuluyuruq ki, bölgədə yaşanan gərginlik Ermənistanın növbəti hərbi siyasi təxribatıdır. Mövcud gərginliyə görə başlıca məsuliyyət bilavasitə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür, deyə Xarici İşlər Nazirliyinin məlumatında qeyd olunur. Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsi tərəfindən Azərbaycanda akreditə olunmuş xarici hərbi atəşələr və beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndələri üçün brifing keçirilib. Ölkəmizdəki xarici hərbi atəşələr və beynəlxalq təşkilatların nümayəndələri dövlət sərhədində Ermənistan tərəfindən törətdiyi təxribatlar və hazırda mövcud vəziyyətlə məlumatlandırılıblar. Dövlət Təhlükəsizlik Xidmətinin İctimai Əlaqələr Şöbəsinin məlumatını təqdim edirik. Bildirilir ki, son günlər Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən dövlət sərhədində törədilən bəzi təxribatlarla bağlı bir sıra kütləvi informasiya vasitələri və sosial şəbəkə resurslarında həqiqəti əks etdirməyən, əhali arasında vahimə yaratmaq, ictimai rəyi çaşdırmaq məqsədi gedən məlumatlar yayımlanmaqdadır və bu tip qərəzli, saxta və ictimaiyyətdə yanlış fikrin formalaşdırılmasına xidmət edən xəbərlərin tirajlanması Azərbaycan qanunvericiliyi ilə müəyyənləşdirilmiş qaydada məsuliyyətə səbəb olur. Vətəndaşlar Azərbaycanın milli təhlükəsizliyinə və maraqlarına zərər vuran əsassız, aidiyyatı dövlət orqanları ilə dəqiqləşdirilmədən, rəsmi mənbələrə istinad olunmadan yayımlanan belə məlumatlara inanmamağa çağırılır. Ermənistanın paytaxtı İrəvanda Respublika meydanına toplaşan vətəndaşlar isə Başnazir Nikol Paşinyanın istefasını tələb edib. Ermənistan mətbuatına istinadən bildirilir ki, əraziyə çox sayda hüquq mühafizə orqanları əməkdaşları cəlb olunub. Etirazçılardan biri paltosunu yandıraraq hökumət binası istiqamətində atıb. Polislər artıq həbslərə də başlayıb. Davam edirik. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 39.287 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olanların sayı 5.992. İkinci mərhələ üzrə 9.625 nəfərdir. Booster doza vaksinlərinin sayı 23.670, vurulan peyvəndlərin ümumi sayı 10.132.050-dir.
Ötən gün Azərbaycanda daha 2015 nəfər koronavirusa yoluxub, 2178-i sağalıb, 31 nəfər vəfat edib və hazırki dövrə kimi 563.940 nəfər koronavirusa yoluxub, 525.838-i sağalıb, 7.502 nəfər isə vəfat edib. Aktiv xəstə sayı 30.600-dür. Son sutkada 13.035, ümumilikdə 5.380.154 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Peşə təhsili alan tələbələrə təqaüdlərin verilməsi qaydası dəyişdirilib. Artıq təkcə dövlət sifarişli peşə təhsili alan tələbələr deyil, özəl əsaslarla təhsil alanlara da təqaüd veriləcək və yeniliklər barədə daha ətraflı əməkdaşımız Röya Qarabağlının sujetindən biləcəyik. İndiyədək peşə təhsili sistemində təqaüdlərin verilmə şərtləri ali və orta ixtisas təhsilindən fərqli idi. Belə ki, ali və orta ixtisas məktəblərində tələbələrə təqaüd təhsilin nəticələrinə əsasən. Peşə təhsili alanlar isə vahid təqaüdlə təmin edilirdi. Bundan sonra isə özəl əsaslarla təhsil alanlara da təqaüd veriləcək. Əgər qiymətləndirmə göstəricisi 5-dirsə, Yüksək texniki peşə səviyyəsi üzrə təhsil alan tələbələrimizin isə aralıq qiymətləri fənlər üzrə topladığı ballar 91 ilə 100 arasında dəyişirsə, bu tələbələrimiz əlaçı təqaüd ala biləcəklər və təqaüdün məbləği sadə təqaüdün məbləğindən 50% yüksəkdir. Aralıq qiymətləndirmə göstəriciləri 4 və 5 arasındadırsa, yüksək texniki peşə səviyyəsi üzrə təhsil alan tələbələrimizin topladığı ballar fənlər üzrə topladığı ballar 71-100 arasındadırsa, belə tələbələrimiz həvəsləndirici təqaüd ala biləcəklər və təqaüdün məbləği sadə təqaüdün məbləğindən 20% yüksəkdir. Əgər 51-100 arasındadırsa, belə tələbələrimiz sadə təqaüd ala biləcəklər. Peşə təhsilində qiymətləndirmə yarım tədris ili üzrə aparılır. Tələbələrin 80% təqaüdlə təmin edilir. Ali və orta təhsil pilləsində isə təqaüdçülər 50%-dir. Digər yenilik isə ondan ibarətdir ki, peşə təhsili müəssisələrinə yeni qəbul olan tələbələr artıq vahid müavinət almayacaqlar. Onların da göstəricilərinə uyğun təqaüdlər elə ilk yarım ildən hesablanacaq. Bəs hesablanma qaydası necədir? Birinci tədris ilinin birinci yarım illiyində vahid məbləğdə aylıq təqaüd alırdılarsa, bundan sonra bu tələbələrimiz də differensiallaşdırılmış təqaüd məbləğlərini alacaqlar. Yəni, bu göstəricilər bu tələbələrin münasibətdə asılı olacaqdır. Onların attestat qiymətlərinin göstəricilərindən Dövlət İmtahan Mərkəzinin imtahanlarında iştirak edibsə, onların balların məbləğindən asılı olacaqdır. Və bu tələbələrimiz, əgər bu göstəricilər yüksəkdirsə, birinci tədrisinin birinci yarım iliyində əlaçı təqaüd alacaqlar, digər tələbələr isə sadə təqaüd alacaqlar. Yeni qaydalardan 23 mindən artıq peşə təhsili alan tələbə yararlana biləcək. Röya Qarabağlı, Zaur Dadaşov, Xəbərlər. Belə, saatın əsas xəbərlərini təqdim etdik. Görüşmə ümidi ilə sağlaşıq. Sağ olun, sağlıqla qalın.